Bəzi valideynlərin uşaqlarına qarşı olan sevgisi çünki sevgisidir. Yəni belə valideynlər sevgilərini müəyyən səbəblərlə əlaqələndirirlər. Uşaqlar da təbii olaraq bu səbəb olmasa sevilməyəcəklərini düşünürlər. Məsələn, mən səni sevirəm, çünki dərslərini yaxşı oxuyursan. Mən səni sevirəm, çünki məni incitmirsən. Mən səni sevirəm, çünki vaxtında yatırsan və s. Bəzi valideynlərin sevgisi isə əgər sevgisidir. Belə valideynlərdə də sevgi müəyyən şərtlərlə məhduddur. Uşaqlar da təbii olaraq bu şərti yerinə yetirməsələr sevilməyəcəklərini düşünürlər. Məsələn, əgər yeməyini yesən, səni çox sevəcəyəm. Əgər tapşırığını yerinə yetirsən, səni çox sevəcəyəm. Əgər oyuncaqlarını yığışdırsan, səni çox sevəcəyəm və s. Halbuki hər hansı bir səbəbdən və ya şərtdən asılı olan bir sevgi öz gücünü daha tez itirir və nəticə etibarilə uşaqlar bu cür sevgilərə inanmaqda çətinlik çəkirlər. Digər tərəfdən bu uşaqların sizi tam mənası ilə sevməsinə də mane olur. Təbii ki, burada təhlükə təşkil edən əsas amillərdən biri valideynlərin bu sevgilərini uşaqlarına hiss etdirməmələridir. Halbuki əsas məsələ uşaqları baxmayaraq sevməkdir. Yəni, nadinçliklərinə baxmayaraq sevmək, şıltaqlıqlarına baxmayaraq sevmək, inadkarlıqlarına baxmayaraq sevmək və s. Bu cür sevgini hiss edən uşaqlar valideynlərinə daha çox inanırlar. Təbii ki, belə uşaqların sevgisini qazanmaq da daha asan olur.